Salam dəyərli izləyicilərim, kanalıma xoş gəldiniz. Müğənni Manap Ağayev aparıcı və prodüser Tarix Əliyevin verilişinə qonaq olub. Proqram zamanı sənətçi avtomobilinin cərimə meydançasında saxlanılması xəbərlərinə münasibət bildirib. Ağayev lüks maşınının özündə olduğunu deyib. Həmin vaxt verilişdə Manapın MTV kanalına avtomobili ilə gəldiyi görüntüləri nümayiş olunub. İfaçı bahalı və lüks avtomobilinin əslində elə də bahalı olmadığını açıqlayıb. Qeyd edək ki, bir neçə gün əvvəl mətbuatda Manap Ağayevə məxsus Mercedes markalı avtomobilinin qanunsuz olaraq polisin cərimə meydançasında saxlanılması xəbərləri yayılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Kütləvi İnformasiya Vasitələri və İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Elşad Hacıyev bildirib ki, vəkilin iddiaları əsassızdır. Məlumat üçün bildirək ki, fevralın 17-sində sosial şəbəkələrdə Müğənni Manap Ağayevin işğaldan azad edilmiş ərazilərə səfər etməsini əks etdirən görüntülər yayılmışdı. Daha sonra Bakı şəhər ərazisində Manap Ağayev və onun yanındakı vətəndaş Sənan Hüseynov polis idarəsinə dəvət olunublar. Aparılan araşdırmalar nəticəsində məlum olub ki, onlar işğaldan azad olunmuş ərazilərə qanunsuz yolla daxil olublar. Bununla bağlı onların izahatları alınıb. Həmin şəxslər saxlanılıb. Yasamal rayon məhkəməsi qərarı ilə Manap Ağayev və Sənan Hüseynov 15 sutka həbs edilib.